belə deyək. Ümumiyyətlə, cinsi azlıqlar hər hansı bir cəmiyyətin müəyyən problemləri, pozğunluqlar əsasında və plus da, yalnız buna yox, plus da işğalçı dövlətlərin təbliğatı nəticəsində formalaşan bir şeydir. Bu da nəyə xidmət edir? Dünyanı idarə etməyə çalışan və ümumiyyətlə, kiçik dövlətlərin üzərində baskı quran, xüsusən də Avropa dövlətləri, şərq dövlətlərini belə götürək, yəni Azərbaycan kimi kiçik, hal-hazırda kiçik, yəni tarixi olan, amma hal-hazırda kiçik bir arayalı dövləti idarə etmək üçün əlbəttə ki, onun müxtəlif vasitələrdən, başlıca da milli mənəvi dəyərlərin məhvindən və mənəviyyatın məhv edilməsindən istifadə edirlər. Bu cinsi azlıqlar temasının get-gedə böyüməsi, Azərbaycanda geniş vüsət alması da məhz yəni əsasən təbliğat nəticəsində formalaşır. O təbliğat da necədir? İnsan, belə götürək də, kişi və qadından götürəndə təbii bir məsələ var ki, kişilər həm psixoloji, həm ruhi və həm cismani mənada qadından bir neçə yaş daldadırlar həmişə. Nə mənada? Yəni, həyatı anlamaq, ondan sonra daha yetkinləşmək mənasında. Hətta ailələrdə bəzən təbii kişilərin etirafı olur ki, misal üçün, kişi bəzən qadına deyir ki, mən sənin uşağınam da, yəni, nə mənada? Misal üçün, bunu bu cür də təsdiqləyə bilərəm ki, mən, misal üçün, həyat yoldaşı ölən kişi tək yaşaya bilmir uzun müddət. Ya evlənir, ya ölür. Amma həyat yoldaşı ölən qadın yaşaya bilir. Və kişilərdə bu uşaqlıq prinsipi olduğuna görə də, uşaq da nə deməkdir? Gördü, götürəcək. Yəni, biraz gəlin tam sadə danışaq ki, hər kəs anlasın. Həmin bu təbliğat nəticəsində də və yenə deyirəm, cəmiyyətdəki yaranan pozğunluqlar, ailələr arası, məsələn, bu yalnız, misal üçün, bir tərəfi xaricdən gələn təbliğatdırsa, bir tərəfi yerli, yəni problemlərin, ailələrin problemlərinin nəticəsidir. Və bu problem xüsusən də hansı insanlar cinsi azlığa meyil edir hər mənada, həm fərd olaraq, həm ruhani, həm də bir psixoloji olaraq cəmiyyətdən təcrid olunan, yalnızlaşan insanlar. Bu yalnızlıqla elə pis bir şeydir ki, nəyin ki cinsi azlığa hətta insanı qatil eləyir, hətta insanı dəli eləyir, hətta insanı narkoman eləyir. Bunlar hamısı müəyyən problemlər əsasında cəmiyyətdən təcrid olunan, ailədən uzaqlaşan, yalnızlaşan insanların çıxış yolu deyil. Sadəcə bir nəticədir. Yəni, insanlar cinsi azlıq olmaqla özlərini xoşbəxt hiss edirlərmi? Xeyr, əsla. Və yaxud da qatil olmaq üçün məsələ ləzzət eləyirmi? Və yaxud da narkoman olmaq üçün məsələ, əladır, super, xeyr. Sadəcə təbii proses bura gətirir. Amma yenə deyirəm, başlıca xarici təbliğatı unutmayalım. Bu gün bir çox xarici telekanallarda, xüsusən qonşu Türkiyənin, xüsusən başlıca olaraq Rusiya və İranın telekanallarında sətir altı, tam açıq şəkildə olmasa da, sətir altı cinsi azlığın təbliğatı gedir. Nətər? Cinsi azlıq olan incəsənət nümayəndələrini daha çox qabardırlar. Cinsi azlıq olan bir çox sənət insanlarına daha böyük yanaşmağa başlayır. Birincisi, bəli, onlar cəmiyyətin fərdidir. Mən onları kəsək, doğrayaq, öldürək deyə bilmərəm. Heç kəsin buna haqqı yoxdur. Amma məsələni bu şəkildə qabartmaq ki, necə ki, ermənilər dünya mediasında ağlayır ki, bizim tariximizi əlimizə aldırar, Qarabağ bizimdir, eyni temadır. Necə onların ağlaması fuflo söhbətdir, necə onların ağlaması gülünc məsələdirsə, cinsi azlıqların, problemlərinin bu qədər qabardılması da gülünc məsələdir. Çünki birincisi Azərbaycan kimi dövlətdə, nə qədər milli mentalitet üstün olsa da, nə qədər milli mədəni dəyərlər üstün olsa da, nə qədər, misal üçün, köhnə fikirli insanlar artıq olsa, heç kəs cinsi azlıqları daşa qalaq eləmir, öldürür. Yəni, Azərbaycanda faktik olaraq onlara baskı yoxdur. Deməli, onların təbliğatı, onlar üzərində qurulan hər şey başlıca olaraq xaricin təbliğatı, mənəviyyat pozğunluğu deməkdir. Ki, cinsi azlıq olan bir adam normal kişinin qətiyyətli verəcəyi qərarları verə bilməz. Ondan sonra cəmiyyətin simvolu ola bilməz. Ondan sonra mən qarşıyam onların hər hansı bir nailiyyətinin böyük, yüksək dərəcədə. Bəli, insani keyfiyyətlərin üzərinə getmək lazımdır.
insani keyfiyyətlərinin üzərinə getmək lazımdır. Yalnız bu budur deyə və yaxud da rəssamdır və yaxud da hər hansı bir incəsənət xadimidir, hər hansı bir yüksək nailiyyətin iştirakçısıdır və bu cinsi azlıqdır, görürsünüz, bunu cinsi azlıqdır deyə vurmaq olmaz falan filan. Yəni, bunun üzərinə gedilməməlidir və mən yenə deyirəm, bu temaya qarşıyam, ümumiyyətlə, bu təbliğata qarşıyam, onların... Sokratın fikrinə görə, iki kişi bir-birinə evlənəndə daha möhkəm ailə ola bilər, nəinki qadın kişi ilə evlənsə. Mən valla Sokrat onu deyəndə hansı məsələnin içində olub, hansı prosesdə olub bilmirəm. Amma təməldən gələn təbiətin bir qanunu var ki, hətta ağacları belə götürək, ağac durduq yerə meyvə verə bilməz. Ağaclarda botanikadan bildiyimiz bir şey var. Ağaclar da cinsiyyətə bölünür. Onlarda ağaclar da dişi, erkək olur. Bəli, onların toxumları olur, ondan sonra misal üçün çiçəklər tozlananda külək, arı vasitəsilə, bir sonra proseslər vasitəsilə erkəyin həmin o toxumu dişi olan ağacın toxumu üzərinə düşür və oradan meyvə yetişir. Deməli, təbiətin özü belə, hətta heyvanlar dünyanın təməli kişi və qadın üzərində qurulubsa, bu məsələyi yenə deyirəm, Sokrat bəli, dünyada cəmiyyətdə tanınan, adı milyonlarla çəkilən şey ola bilər. Amma ya iki məsələ var burada. Ya kimdirsə qəsdən bu işi Sokratın adına deyir. Ya da Sokrat onu deyəndə özü bir prosesin içində olub. Yəni ancaq bu.